Milyonlarla ziyarətçisi olan Luvr Muzeyinin qarşısındakı məşhur Palais Royal meydanında Azərbaycan şəhərciyinin açılışı oldu. Mərasimdə Azərbaycanın birinci xanımı, Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın da iştirak etdiyi Azərbaycan şəhərciyi Parisdə artıq ikinci dəfədir ki, fəaliyyətə başlayır. Şəhərciyin təşkil olunmasında əsas məqsəd Parisdə Azərbaycanın daha yaxşı tanınması, Fransada və onun paytaxtında bununla bağlı təbliğat xarakterli tədbirlərin davamlılığını təmin etməkdir. Tədbirin aparıcısı ölkəmiz və onun zəngin mədəniyyəti haqqında qonaqlara ətraflı məlumat verdi. O, bu il tarixdə ilk dəfə keçirilən 1-ci Avropa oyunlarının Bakıda yüksək səviyyədə baş tutduğunu bildirdi. Azərbaycanın 1-ci xanımı Mehriban Əliyevanın bu tədbirdə iştirakından məmnunluğunu ifadə etdi. Mərasimdə çıxış edən Mehriban Əliyeva bildirdi ki, həm Paris sakinləri, həm də bu şəhərə gələn turistlər Azərbaycan şəhərciyində ölkəmiz haqqında dolğun məlumat ala biləcəklər. Bu şəhərciyin hazırlanmasında və layihənin həyata keçirilməsində əməyi olanlara minnətdarlığını bildirən Mehriban Əliyeva son illərdə təkcə Parisdə deyil, Fransanın digər şəhərlərində də Azərbaycanın mədəniyyət tədbirlərinin keçirildiyini və böyük maraqla qarşılandığını vurguladı. Azərbaycanın Fransa ilə ikitərəfli münasibətlərə böyük önəm verdiyini qeyd edən Mehriban Əliyeva son illər bu münasibətlərin strateji tərəfdaşlıq xarakteri daşıdığını, ölkələrimizin bütün sahələrdə uğurlu əməkdaşlıq qurduğunu, bu əməkdaşlığın genişləndiyini bildirdi. Diqqətə çatdırdı ki, xalqların, insanların daha yaxın olmasında mədəniyyət tədbirləri böyük əhəmiyyət daşıyır və Fransa-Azərbaycan münasibətləri bu sahədə son illər tamamilə yeni səviyyəyə qaldırılıb. Mütəmadi olaraq Fransada Azərbaycan mədəniyyət günləri keçirilir. Bugün Fransanın bəzi ali məktəblərində Azərbaycan dili, tarixi, ədəbiyyatı tədris olunur. Bakıda Fransız liseyi fəaliyyət göstərir. Azərbaycan-Fransa Universitetinə dair niyyət məktubu imzalanıb. 3 ildir ki, Kan şəhərində Azərbaycanın mədəniyyət günləri keçirilir və bu gözəl ənənəyə çevrilib. Azərbaycan şəhərciyinin yaradılması da artıq bir ənənəyə çevrilib. Çünki ötən il biz Parisin 6-cı rayonunda yerləşən Saint-Sulpice meydanında belə bir şəhərci yaratmışdıq və böyük maraqla qarşılanmışdı. Bu il isə 1-ci rayonda belə şəhərci öz qapılarını açır və bütün bu layihələrin məqsədi xalqlarımızı bir-birinə daha yaxın etmək, dostluq münasibətlərimizi gücləndirmək, Azərbaycan haqqında həqiqətləri Fransa ictimaiyyətinə çatdırmaqdır. Mən burada Fransada Azərbaycanın dostlarının assosiasiyasının prezidenti cənab Manseli və üzvlərini səmimi qəlbdən salamlayıram. Sizin fəaliyyətinizi Azərbaycanda çox yüksək qiymətləndirirlər və mən çox şadam ki, ildən ilə bu assosiasiyanın üzvləri artmaqdadır və əlbəttə Azərbaycana maraqla, hörmətlə yanaşan insanların da sayı artmaqdadır. Əziz dostlar, mən ümidvaram ki, burada bu kiçik bir məkanda siz Azərbaycanın mühitini hiss edəcəksiniz. Fürsətdən istifadə edərək sizi, hər birinizi Azərbaycana səfər etməyə dəvət edirəm. Parisin 1-ci rayonunun meri Jean-François Legaray bildirdi ki, Parisin mərkəzində Luvr Muzeyinin qarşısında belə yüksək səviyyəli tədbirin təşkili Azərbaycana marağı daha da artırır. Heydər Əliyev Fondunun bu işdəki fəaliyyətini yüksək qiymətləndirən Jean-François Legaray bu cür tədbirlərin ölkələrimiz arasında mədəni mübadilənin daha da genişləndirilməsində mühüm rol oynadığını dedi. Fransada Azərbaycanın Dostları Assosiasiyasının sədri Jean-François Mansel, Azərbaycanın 1-ci xanımı Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev Fondu tərəfindən bu cür yüksək səviyyəli tədbirin təşkilinə görə təbrik etdi. O, ölkəmizdə 1-ci Avropa oyunlarının uğurla keçdiyini və bu idman tədbirinin Azərbaycanın qüdrətini bütün dünyaya nümayiş etdirdiyini vurguladı. Jean-François Mansel, Prezident İlham Əliyevin və oyunların Təşkilat Komitəsinin sədri Mehriban Əliyevanın Avropanın həyatında mühüm hadisə olan oyunları keçirməklə böyük uğura imza atdıqlarını diqqətə çatdırdı. Şəhərciklə tanışlıq zamanı qonaqlar Azərbaycan Dövlət və Rəqs Ansamblının çıxışına baxdılar. Azərbaycan şəhərciyində bu dəfə də ölkəmizin tarixi, mədəniyyəti, xalq sənətkarlığı, adət-ənənələri, milli mətbəxi təqdim olunub. Azərbaycan Parisin ürəyində adlanan şəhərcik özü də məxsus dizaynda qala divarlarının əhatəsində təşkil olunub. Burada təqdim edilən bölmələrin hər biri ölkəmizi hər tərəfli tanımağa, xalqların bir-birinə daha da yaxınlaşmasına geniş imkanlar yaradır. Şəhərcikdə Azərbaycanın xalçaçılıq, dulusçuluq və digər sənətkarlıq məmulatlarının, milli geyim və musiqi alətlərimizin geniş şəbəkəsi yer alıb.
Qonaqlar bu sənət nümunələrinin yaradılma prosesini isə buradakı emalatxananın bölməsində yaxından izləyə bildilər. Ölkəmizi təmsil edən sənətkarlar miska, şəbəkə, xalça və digər sənət nümunələri hazırlayaraq Azərbaycanın qəndim və zəngin sənətkarlıq ənənələrini, onların incəliklərini qonaqlara təqdim etdilər. Şəhərcikdə həmçinin Fransada yaşayan məşhur azərbaycanlı və ölkəmizdə yaşayan fransızların əsərlərindən ibarət fotosərgi təşkil olundu. Azərbaycanlılar və fransızlar, tanışlıq tarixi adlı bu sərgi ölkələrimizin və xalqlarımızın həyatını tərənnüm edir. Azərbaycan şəhərciyində milli mətbəximizlə bağlı köşklər də qurulub. Eyni zamanda Azərbaycanda fəaliyyət göstərən müxtəlif yerli şirkətlərə aid köşklərdə milli şirniyyatlar, xalq sənətkarlıq nümunələri təqdim olunur. Şəhərciyin qonaqları üçün həmçinin milli mətbəximizin ləziz xörəkləri hazırlanır. Şəhərcikdə Heydər Əliyev fondunun müxtəlif sahələri əhatə edən nəşrləri də təqdim olunur. Azərbaycan şəhərciyində quraşdırılmış səhnədə konsert proqramları da təşkil edilir. Xatırladıq ki, Heydər Əliyev fondu tərəfindən Azərbaycan şəhərciyi Parisdə ilk dəfə 2014-cü ildə sentyabrın 19-undan 28-inədək Sansülpis meydanında təşkil edilmişdi. İzləyicilərin maraqla qarşıladıqları bu layihə Azərbaycanla əlaqələrin genişlənməsinə böyük imkanlar yaratmışdı. Bu maraqdan irəli gələrək Heydər Əliyev fondu Parisin daha bir məşhur Palais Royal meydanında ölkəmizin tarixini, milli mənəvi dəyərlərini, turizm imkanlarını tərənnüm edən növbəti belə bir şəhərcik təşkil edib. Qeyd edək ki, burada Azərbaycan şəhərciyi sentyabrın 9-una dək fəaliyyət göstərəcək. Daha sonra Tarzən Şəhriyar İmanova rəhbərliyi ilə etnocaz Azərbaycan musiqisi təqdim oldu. Qonaqlara xoş anlar yaşadan bu musiqi ölkəmizdə çox dərin caz ənənələrinin olduğunu bir daha nümayiş etdirdi. Səbəblərdən biri isə odur ki, Azərbaycanın musiqi mədəniyyətinin əsasında bütövlükdə improvizasiya durur. Bu, bizi caza daha da yaxınlaşdırır. Azərbaycan Vaqif Mustafazadə, Rafiq Babayev kimi caz ifaçıları ilə fəxr edə bilər. Azərbaycan cazının əsasında milyonlarla Azərbaycanın içindən gələn müstəqillik və eyni zamanda milli aprobanın birləşməsi ilə yaradılan fərqli və orijinal bir caz dayanır. Bu, Azərbaycan cazının əfsanəsi adlandırılan Vaqif Mustafazadənin muğamdakı improvizasiyalara caz elementlərinin qarşılığı ilə təqdim etdiyi yeni mükəmməl tandem caz muğam üslubudur. Beləliklə, Azərbaycan Fransa tamaşaçılarının qarşısına fərqli ovqat bəxş edən çılğın caz kompozisiyaları ilə çıxdı.